Aşağıdakı şəkildə hədəf taxtası göstərilmişdir. Bu hədəf taxtasında yazılı olan ədədlər həmin bölgədəki xal göstərir. Yarışçılar bu hədəf taxtasına 3 ox atış edirlər və oxların tuş gəldiyi bölgədəki ədədlərin cəmi həmin yarışçının xalını bildirir. Tamara 3 atışda hədəf taxtasının fərqli bölgələrinə tuş gəlib və 29 xal toplayıb. Tamara ən az xal aldığı atışı neçədir? Deməli, cəmi 29 10 atışda birinin ən az olması üçün digər ikisini ən çox götürürük. O zaman atışın birini 13, digərini 11 götürsək, cəmi olur 24. Üçüncünün 5 verməliyik ki, üçü bir yerdə cəmi 29 olsun. Düzgün cavab C variantıdır.